Bu qədir musiqidən, gözəl havalardan sonra Aşıq Alxan, indi meydan qalıb bizə. Cəmatımız da yormuşuq, indi eybi yoxdur. Elə qoy həməşə musiqidə yorulsunlar, həməşə şənlikdə yorulsunlar. Aşıq Mahmud, cəmaat burada taxıl suyu sulamayır, bostan əymir. Hamısı oturub qulaq asır, nə yorulur? Bəli, afşamızda da, eylənlarda da bilirsiniz ki, bugünkü axşam Köroğluya qayıdaq sözündəndir. Köroğlu yarımçıq iyita döydü. Onun dəstanını yarımçıq qoymaq olmaz. O da bizdən asılıdır. Köroğlu hay çəkdi. 7770 dəli başında cəm idi. Gəndi qoş Köroğlu, nə deyirsən? Dedi, səhər tezdən Bağdat torpağında kim mənə salam versə ona böyüyən əmim var. Atların quyruğunu düydülər, deyir. Bağdat torpağına yaxınlaşanda gördü yolun kənarında bir qoca kişidir. Taxıl piçir, bəfa bağlayır. Bayatı deyib ağlayır. Bu qocanın dərdi nədir görəsən? Qoca niyə ağlayırsan? Dedi ay bala, insan qocalanda qüvvəti gözə verir. O zalim Köroğlu deyirlərdi, adı dünyanı götürübdü dedi. Amma onun üç nəfər cəsur iyidini bu günlər Aslan Paşa dar ağacından asır. Onların halına yanıram, bayatı deyirəm ki, bə buna niyə namərd deyilədi Köroğlu axı, gəlib dəllərini azad eləmədi. Atdan düşdü ona kimi dəllər töküldü, baxdı gördü aya, bığlı-bığlı dünyanı götürdü atdı burada. Kişin taxılıb için, taxılıb piştilər, dərz bağlayıb bağladılar, dedi, dilim, dilimə duz düşdü mənim. Mən nə deyirdim ki, bunun xoşuna gəlmədi? Kişinin xotmasını vurun deyir, nəysə deyir. O gəndi qoş Köroğlu indi mənəm qoca. Gələrsən, görərsən, birazdan sonra eşidərsən əhvalatı. Biz getdik, dedi, iyiddikdə iyidsən, sücayətsin var. Amma siyasətdə deyən xamsan. Qoca, niyə? Dedi, belə gedəndən sonra dəlləri azad eləyə bilməyəsən, xəbər düşəcək, dedi. Sən, dedi, görən çiliyində sazın da var. Yanşaq kimi ged o meydana girginən. 3-1, 5-1 də dəllər dalıncaq gəlsin. Əlbəttə, əzlərim, çoxdur dəstanımız. Uca-uca dağ başında, yaz bir yana, qış bir yana, titrəşir ağzım içində, dil bir yana, diş bir yana, Köroğlu özünü yetirdi. Aslan Paşa Şadyana məclisdə idi. Bir yanşaq gəlibsə Aslan Paşa, onu da gətir Şadyana məclisimizdə oxusun. Ey olar, abi, baxdı gördü ki, bu aşığın eyni eynə gedib, uzunu uzuna gedib, baş buluddan, əyaq yerdən nəm çəkir, heç bir aşıq görür. Yanşaq, hara yanşansan? Bizə Murad Bəyli deyərlər, təkətürmən nəsilik biz. Mən ömür boyu çənli belə kesilmişəm. Köroğluyu tanıyarsan, dedi, bəli. Bu dəlləri tanıyarsan, dedi, yaxşı tanıyam. Dedi, görürsən, Köroğlu gələ bilmədi. İndi mənim qorxumdan gəlib dəllərini azad eləyə bilmədi. Bəs, nətər olacaq? Amma, əzizlərim, əmr verilmişdi. Köroğlunun nəfəsi vurulmuşdu dəmirçi oğlu Dəli Həsəni. Əmr verilmişdi, birinci Eyvaz onun oğlu, oğul əvəzinə götürübdü onu. Onu darağazına çəkin. Deyərlər ki, dəmirçi oğlu Dəli Həsən, bağrı yandı, amanın bir günüdür, Eyvaza qıyma, bizə nə edirsən eylə, görə Köroğlu gözləməlisinə nə tərdəcək.
Hani mənim qoş köroğlum, gələ girə bu meydana. Çəkəndə Misri qılıncı qəmzəsi qana boyana. Qırat buradan atla, müxənnət ölkən çapla. Köroğlu buradan tapla, hərəniz qaça bir yana. Dedi, ayə, köroğlu, harada dedi, mənim dedi, cəhvimdən köroğlu mənim üzümə gələ bilər. Qulaq as dedi. Hancar keyfli adam kimi hərəkət edirsən. Beçərə neynəsin? Çox da ağır göydəl adam səhərdən burada hədənir. Dindir dəmir çoğunu dindir. Suçunu boynuna mindir. Biz iki dəlini öldür. Paşam qıyma Eyvaz xana. Əzizlərim, yanşağa dedi, yanşaq dedi, bəli. Bir dedik Türkü yansa, qoy bunların bağrı qana dönsün. Bax, bu saat Köroğlu burada tapılsa. Nə deyərdi bana? Dedi, nə deyərdi? Sənin ayağına düşərdi, yalvarardı, xaiş deyirdi, özcə nə deyə bilərdi? Ey yanşaqsan, nə təri? Qulaq asıyla bax, belə yalvarardı. Paşam qoy gəlsin Eyvaz. Sana budu sözüm paşa. Sana budu sözüm paşa. Paşam qoy gəlsin Eyvaz. Sən Eyvaz, sən Eyvaz. Budur sana sözüm paşa. Paşam qoy gəlsin Eyvaz, paşam qoy gəlsin Eyvaz. Bax, belə yalvarardı, canım paşa, gözüm paşa, paşam qoy gəlsin Eyvaz. Sənə qurban özüm paşa, paşam qoy gəlsin Eyvaz. Göydən ildırım tökərəm, yurdunda bostan əkərəm. Torpağını çaya çəkərəm, paşam qoy gəlsin Eyvaz. Nə tər, qulaq az. Shut up!
Eşidər paşalar bəylər. Ay şadlıq xəbərini söylər, Koroğlu iltimas eylər paşam qoy gəlsin Eyvazı. Dəllər baxdı gördü ki, aya meydan dolubdur. Üzür istəyirəm o zamanları bığı yek ona dedi, şeyini bığ doldu bura dedi. Aya sədrəcəmlər yaman iş bilən olurlar. Dedi Aslan Paşa dedi bəli bu meydança dedi bığlı adamla doldu. Dedi dünya xəbər tutub dedi. Koroğlunu dedi dəllərini tutmuşam, dünya xəbər vermişəm dedi. Dəllər oradan buradan əlini boğazına çəkdi, ön yıxsın. Artıq Eyvaz saralıb heyva kimi gedir. Nə durursan, bə sən bizə demişdin əlimi mən bığıma atmamış heç kim qılıca əl eləməsin. Baxdı gördü ki yeridir. Gəl meydan Koroğlusundan. Çünki ay aşqalxan, axı Koroğlunun gərək bütün havaları oxunsun yedisi də. Gəl meydan Koroğlusundan denən ki, vaxtı çatıbdır. Dava günüdür, müxənnət ölkəsi talanmaq gərək. Qoç yiğitlər narəsindən bəllidir, şərbət tək qanına yalanmaq gərək. Qoç yiğitlər narə çəkər davada, Misir qılıç yoğunaq qılsın havada. Bağarsaq cəmdəyə dolanmaq gərək. Baxdı gördü ki, yanda sədrəzəm qalmıyıb, hamısı qaçıb dağılıbdır. Bənətər, gəl belə deyilən sözün təxəllüsünün. Düşman qanlı, narəsindən hər meydanda tanlı. Aya, qırın vəzirini tutsun xanlı, leş leşin üstünə qalanmaq gərək. Dedi, bəs də aşıqlığın dedi. Dedi, artıq əlimi bığıma atıram. Əlini bığına atdığınla da sazla, cəngi Koroğlu ilə artıq işarə verir. Qoysam, mən bu doyu oxuydum, qutarıydım, onunla çalıydım. Nə hala qalırsan? Dualıq hələ iş yoxdur. Koroğlu meydandır bura.
Haydi dəlilərim, haydi yeriyin meydan üstünə. Havadakı şahın kimi tökülün alqalın üstünə. Qoyun bədöylər kişinəsin, misil qılıçlar işləsin. Kimin tənəf qılıçlasın. Çünki o qədir ki, mumlanmış tənəflərlə qollarının qarşısını kəsibdir Dəmirçoğlu dələsənin. Kimi tənəf qılıçlasın, kimi Eyvaz xan üstünə. Bənə təri, qulaq asırəndim. Soldan çıxdı. Aslan Paşa dedi, işiniz yoxdur, gəldi, sərçə kimi boğazından yapışdı düz xəzinənin qabağına. Qocaya demiş ki, həyvəni gəti, sənin o gözündən mənim dəllərim üçün tökülən hər bir damlası bir ləldir qiyməti. Baxdı, gördü, qoca həyvəsini gətirib, gəlib əmrdə əndirdi, qıfıllar düşdü o yana. Dedi, icazə al Aslan Paşadan. Dedi, Aslan Paşa, buradan biraz ənam aparacağım. Gör, dillənmir, dedi, kör oğul, dillənmir, dedi, bəyəm səndən küsürüdür. Yerə tulladı, dedi, bu çoxdan canını tapşırıqdır. Nə təri? Bəli, əzlərim. Köroğlu dəllərini azad eləməkdə olsun. Yəqin mənim Alxan balamın kağızında bir kəlmə bir söz var. Göz açıb həyatda nələr görmüşəm. Hər zamanın sazı bir hava çalar. Dörd fəsil var, üçü xoşdur insana, biri ürəklərə üşütmə salar. Dünyanın işini nə bilmək olar? Gənclik çiçək açan güllü bahardır. Qocalıq sirvədə boylanan qardır, həyatın acısı şirini vardır, kimi keyfdə, kimi qəmdə damalar, dünyanın işini nə bilmək olar. El içində sayılmayan bir adam, adı dildə yayılmayan bir adam, iş başına qoyulmayan bir adam, dindirəndə yeri göyü yırğalar, dünyanın işini nə bilmək olar. Əkbər dərs alıbdır ustad yanında, təmiz vicdan gərək insan qanında, bu çarxı gərdişin nərdivanında biri enər, biri qalxar ucalar, dünyanın işini nə bilmək. Bəli, Köroğlu dəllərini kənli belə aparıb Aşıq Sünnünü çağırdılar. Burada müxəmməs oxumalı idi Aşıq Sünnünü. Kimin oğlan